Evde oturma olmaz. Hele bu havada. Videoda helal. Ayı iz var ha. Selam olsun kardeşlere. Değerli. Sonra desert boylar var. Sonra boylar da başlayır. Elin de hevese gelsin. Yok. Sakladım videonu. Sakladım videonu. Kaynadı ha. Kardeşimizin qonağıyıq. Gözəl çay süfrəsi təşkil edib. Allah köməyi olsun, da canın sağlığı. Bəli, bəli. Əlim var eləsi. İnşallah xeyir işlərdə iştirak edir. Xeyir işlərdə. Operator qardaşımızdır, subay qardaşımızdır. Onda xeyir işində inşallah iştirak edir. Tezliyəcəm bu il. 2021 bu subaylara düşərli olsun inşallah. Subayın birini də çək, nə səbəb şəhəri? O hal-hazırda. Subay, subay səbəbkarın biri görsənmək istəmir, bu da başa düşürlər, evi yox, biz onu başa düşürlər. Allah çək! Arzularımız var, həqiqətən, arzularımızın həyata keçməsində. Allah özü kömək olsun. Öks! Mənə nə deyə bilərəm? Ən xoş arzuları bildirirəm. Yalnız subay qardaşlara. Allah evlilərin də canın sağ eləsin. Onlara da uzun ömür bəxş eləsin. Bu subayların toyunda yanayım. Allah ömür versin ki, iştirak edək necə lazımdır. Sağ ol qardaşım, sən də əziyyət çəkirsən. Allah sənə də köməyin olsun. Sağ ol, öpürəm ağzınıza. Gül olun, köpək olun, qəfəsiz olun. Sağ ol. Gəlin qonaq olun. Qəşər qumquma çayı. Bel bu senin.